Hələ inəklərim çöldə qalıb. Hələ inəklər indi dalla gedir. Nətər olur ki, bir 80 dənə qoyun keçir. Mən nətər olur ki, mən bunu belini təbii fəlakətdir. Tufandır, dağdır, deyir, düşmür. Niyə düşmür? Kanalımıza müraciət edən Tovuz rayon Vahidli kənd sakini Kamil Kazımov bildirir ki, mal qarasını saxladığı tövlənin damı bir müddət əvvəl təbii fəlakət nəticəsində uçulub. Vətəndaş məsələ ilə bağlı rayon icra hakimiyyətinə və kənd bələdiyyəsinə məlumat versə də, ona yardım edilə bilməyəcəyi bildirilib. 21 ay bundan qabaq təbii fəlakət olub. Kəndin icra nümayəndəsinə, bələdəsinə müraciət eləmişəm ki, prezident deyir ki, heyvan saxlayın, var saxlayın. Mən də saxlayıram, tövləmin üstünü təbii fələtdir. Müraciət eləmişəm, deyir ki, yox, bu sizə düşmür. Külək aparıq, tufan dağıdıb, yoxdur. Bax, günü bir gündə açıqdır. Gəlin, gedək, gəlibsiniz, gedin, çəkin, baxın. Mağa deyirlər ki, deyir, sizə düşmür o. O tövləyə düşmür, yəni ki, yaşayış evinə düşür. Allah hara müraciət etdi? Hara dedi? Kət bələdiyyəsinə, kət şeyinə. İcra nömrəsinə. Nə dedilər? Deyir, düşmür sizə. Heyvanım var, malım var, qoynum var. Özümün 4 oğlum var. Hara getməliyəm? Qadif deyir, bizə kəndin dana deyirlər ki, rayondan icra şey, baxsı deyir ki, bu tevliyə şey düşmür. Niyə düşmür? 16 metrə uzunudur, 18 metrə indi. Hələ inəklərim çöldə qalıb. Hələ inəklərim indi dalla gedir. Nətər olur ki, bir 80 dənə qoyun keçir. Mən nətər olur ki, mən bunu belini təbii fələkətdir. Tufandır, dağdır, deyir, düşmür. Niyə düşmür? Zərər çəkmiş ailə kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. Onlar bu məsələnin diqqətə alınmasını və tövlənin damının təmir edilməsi üçün yardım edilməsini xahiş edir. Toz rayon Vahidli kəndində yaşayırıq, öz ermənin qabağındayıq. Erməni də part-part başımıza atıyır. Güllə gəlib o töyümün qabağına düşür. Məhləmə düşür, körpə şama bax, hamımız ömüzdə yaşayırıq. Nə bir yana çıxmırıq, nə bir yana getmirik. Biz ömüzdəyik, bizə də kömək eləsin. Bizə də kömək eləsin, baxın, malım çöldə qalıb, belini külək aparıb, onunla da güllərin altında qırılıyıb. Bizə köməkçiyə lazımdır, başqa şey heç nə istəmirik. Damımışam, belini düzətsin hökumət, xaç deyilirəm, hökumətdən ki, mənim damım belini külək aparıb. Erməni part-part başımızdan yağdırıq. Erməninin qabağındayıq, aynamıza tam dağıdıq. Ömüzün naməsimin üstünü çürüb. Nə harim bundan artıq, har yedək bir.